Mayın 16-sında Ağcaqəbəddə yanğınlara qarşı qabaqlayıcı tədbirlərin səmərəliliyini artırmaq məqsədi ilə regional müşavirə keçirilib. Müşavirədə Ekologiya və Təbiət Sərvətlər, Fövqəladə Hallar, Kənd Təsərrüfatı, Daxili İşlər, Ədliyyə Nazirliklərinin əməkdaşları, Ağcaqəbəd, Hacıqabul, Şirvan, Sabirabad, Saatlı, İmişli, Beyləqan, Füzuli, Ucar, Zərdab, Kürdəmir, Tərtər, Bərdə və Ağdam rayonlarının icra hakimiyyəti başçılarının birinci müavinləri, əmin rayonlarının inzibati ərazi dairə ləri üzrə nümayəndələri, bələdiyyə sədrləri, Azərışığı Açıq Səhmdar Cəmiyyətinin, Azərenerji Açıq Səhmdar Cəmiyyətinin və Azəriqaz İstehsalat Birliyinin regional bölmələrinin nümayəndələri və fermerlər iştirak ediblər. Əvvəlcə qonaqlar Ulu Öndər Heydər Əliyevin Rayon İcra Hakimiyyəti qarşısında ucaldılan abidəsini ziyarət edib, önünə çiçək dəstələri düzüblər. Yaqub Məmmədov adına Ağcabədi rayon mədəniyyət mərkəzində davam edən tədbirdə Rayon İcra Hakimiyyətinin başçısı Rafil Hüseynov çıxış edər rəy qonaqları salamlayıb və iştirakçılara tədbir haqqında məlumat verib. Meşə, yaşıllıq və əkin sahələrində baş verə biləcək yanğınlara qarşı qabaqlayıcı tədbirlərin səmərəliliyinin artırılmasının vacibliyi qeyd olunub. Rafil Hüseynov eyni zamanda biçilmiş taxıl sahələrinin yandırılmasının qadağan olunduğunu və buna görə taxıl sahəsinin sahibinin məsuliyyət daşıdığını diqqətə çatdırıb. Ekologiya və Təbiət Sərvətləri Nazirinin müavini Yuqur Kərimov çıxışında kənd təsərrüfatı ilə məşğul olan sahibkarlar çarların, fermerlərin, eləcə də hər bir vətəndaşın odla ehtiyatlı davranmalı və yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl etməli olduğunu bildirib. Vüqar Kərimov qeyd edib ki, yaşıllıqların məhvi orada yaşayan canlıların da məhv olması deməkdir. Yanğınların baş vermə səbəblərinin bir çoxu insanların ətraf mühitə məsuliyyətsiz yanaşmalarından qaynaqlanır. Yanğın baş verən ərazilərin flora və faunasının bərpası isə uzun zaman alır. Sonra Fövqəladə hallar nazirinin müavini Etibar Mirzəyev Ekologiya və Təbiət Sərvətləri Nazirliyinin Meşələrin İnkişafı Xidmətinin rəis müavini Mohumahir Aciyev, Kənd Təsərrüfatı Nazirliyi, Aqrar Xidmətlər Agentliyinin sədri müavini Mahir Məlikov çıxış edərək bildiriblər ki, yanğın hadisələrinin qarşısının alınması tək yanğın təhlükəsizliyi orqanları əməkdaşlarının deyil, bütün şəxslərin əsas vəzifələrindəndir və bu sahədə hər kəsin üzərinə ciddi məsuliyyət düşür. Çıxışlar zamanı həmçinin yanğına qarşı qabaqlayıcı tədbirlərin səmərəliliyinin artırılması xüsusi ilə aidiyyətli qurumların birgə fəaliyyətinin vacibliyi. Eyni zamanda bu cür maarifləndirici tədbirlərin keçirilməsinin əhəmiyyəti vurğulanıb.